4-cü sinif 5-ci test məntiq. Burada bizdən hesablamanı soruşur, hesablama verib və bunun cavabını soruşur. Amma bunların qabağında gül işarələri var. Baxırıq ki, burada da həmin güllərə uyğun ifadələr verilib. İndi baxırıq ki, bu yaşıl gülün qabağındakı rəqəm nəyə çevrilir? 7, 3, 4, 4, 3, 7-yə çevrilib. Yəni, bu tərsinə yazılıb. 4, 3, 7. Tərsinə olaraq yazılıb. Qırmızı gül də isə 5, 2, 1 verilib. 2, 1, 5 olub. Yəni, bu 5 arxaya gedib, 2, 1 isə olduğu kimi qalıb. İndi biz bunu eyni burada tətbiq edib, sonra toplayacağıq. Birinci yaşıl gül tərsinə yazırıq. Yəni, 7, 3, 1 tərsinə 1, 3, 7 olaraq yazırıq toplama işarəsi. Qırmızı güldə isə birinci arxaya gedir, iki rəqəm isə yerində qalır. Yəni, 1-i arxaya çevirib, iki rəqəmi yerində yazırıq. 2, 3, 1 də arxaya gedir, 1. Və bunları toplayırıq. 7 üstə gəl 1, 8, 3 üstə gəl 3, 6, 2 üstə gəl 1, 3, 368. Doğru cavab B-bəndir.